من اول دارم میشود. به چه گذاشت و چه دیده که یه مسیر دیسپلیسی. گذاشت. آمیش مشوره بیگاره شد. چون این فردا نشین به سال. کوپرات مالکا. Tiflisin azadlıq meydanında ex-prezident Mikhail Saakashvili'nin azadlığa buraxılması tələbiylə kütləvi miting keçirilir. Miting iştirakçıları Yaşasın Gürcüstan şuarı səsləndirirlər. Mtavari Arxi telekanalının baş direktoru Nika Qvaramiya miting iştirakçılarının 3-cü prezidentin müraciətini oxuyub. Mikhail Saakashvili Gürcüstana niyə döndüyünü izah edib. Mənə hətta yaxın olan Ukraynada xoşbaxt ola bilmərəm. Sevimli vətənimdə bu qədər amansızlıq və fəlakətlər gördüyüm zaman mən başqa yerdə ola bilmərəm. Qeyd edək ki, azadlıq meydanındakı miting hələ də davam etməkdədir.